Quşların uçuşu. Quşların uçuşu ilə bağlı Quranda belə deyilir. Məyər onlar Allaha tabi olub havada uçuşan quşları görmürlərmi? Onları havada saxlayan ancaq Allahdır. Həqiqətən bunda iman gətirən şəxslər üçün dəlillər vardır. Nəhl surəsi 79-cu ayə. Digər bir ayədə isə belə deyilir. Məyər onlar başları üzərində dəstə-dəstə pərvazlanıb uçan quşları görmürlərmi? Onları havada ancaq mərhəmətli Allah saxlayır. Şübhəsiz ki, o hər şeyi görür. Mülk surəsi 19-cu ayə. Ərəbcədə əmsəkə sözünün hərfi mənası əllərini qoymaq, tutmaq, saxlamaq, kimisə tutmaq şəklindədir. Bu da onu ifadə edir ki, Allah onları öz qüdrəti ilə havada saxlayır. Və bu ayələr quşların davranışının ilahi bir qüvvədən asıllığını vurğulayır. Müasir elmi araşdırmalar müəyyən növ quşların hərəkətlərinin mükəmməl dərəcədə olduğunu təsdiq edib. Bu, sadəcə quşların genetik kodunda köçmək proqramının olmasından irəli gəlir. Hansı ki, çox gənc quşlar belə heç bir təcrübələri olmadan uzun və mürəkkəb səyahəti həyata keçirməyə nail olurlar. Onlar həm də müəyyən bir vaxt sonra gəldikləri nöqtəyə rahatlıqla geri qayıda bilirlər. Professor Hamburger özünün Güc və Kövrəklik kitabında Sakit Okeanda yaşayan xüsusi quşu misal gətirərək bildirir ki, o 27 min kilometr yolu gedir və 8 rəqəmi şəklində geri qayıdır. O səyahətini 6 aya tamamlayır və başladığı nöqtəyə 1 həftə gecikmə ilə qayıdır. Belə bir səyahət üçün həddən artıq mürəkkəb təlimatlar bir quşun sinir hüceyrələrinə yerləşdirilməlidir. Yəni, həmin quşlar sanki proqramlaşdırılıblar. Bəs sizcə bu faktlar həqiqətən bir proqramçının olduğuna və onun da bütün varlıqların yaradanı olan Allah olduğuna dəlil deyilmi? Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.